Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Sizinlə vuruşanlara qarşı Allah yolunda siz də vuruşun və həddi aşmayın. Həqiqətən Allah həddi aşanları sevmir müşrikləri harada yaxalasanız öldürün və sizi çıxartdıqları yerdən siz də onları çıxardın fitnə qətildən daha pisdir onlar sizə qarşı məscidül haramın yanında vuruşmayınca siz də onlara qarşı orada vuruşmayın əgər sizinlə vuruşsalar Siz də onları öldürün. Kafirlərin cəzası belədir. Əgər onlar günah işlərə son qoysalar, əlbəttə ki, Allah bağışlayandır, rəhimlidir. Fitnə aradan qalxana qədər və din ancaq Allah'a məxsus edilənədək onlara qarşı vuruş. Əgər soq qoysalar bilin ki düşmənçilik ancaq zalımlara qarşı olur. Haram ay, haram aya görədir. Haram olanları pozmağın cəzası qisas almaqdır. Kim sizə qarşı təcavüz etsə Siz də ona qarşı onun təcavüz etdiyi qədər təcavüz edin. Allahdan qorxun və bilin ki, Allah müttəqilərlədir. Sizin xoşunuza gəlməsə də, cihad sizə vacib edildi. Ola bilsin ki, sevmədiyiniz bir şey sizin üçün xeyirli, sevdiyiniz bir şey isə sizin üçün zərərli olsun Allah bilir siz isə bunu bilmirsiniz Səndən haram ayında vuruşmaq barəsində soruşurlar Dey ki bu ayda vuruşmaq böyük günahdır Lakin insanları Allah yolundan saxtdırmaq onu inkar etmək Müslümanları Məsküdül Haram'a buraxmamaq və onun sakinlərini oradan çıxartmaq Allah yanında daha böyük günahdır. Fitnə isə qətildən də böyük günahdır. Kafirler bacarsalar sizi dininizdən döndərənə qədər sizinlə vuruşmaqdan əl çəkməyəcəklər sizlərdən hər kim dinindən dönüb kafir olaraq ölsə, onun əməlləri dünyada və axirətdə puça çıxar. Onlar od sakinləridilər və orada əbədi qalacaqlar. Qoy dünya həyatını atıb axirəti satın alanlar Allah yolunda vuruşsunlar. Kim Allah yolunda vuruşub öldürülərsə və ya qalib gələrsə biz ona böyük bir mükafat verəcəyik. Meyər sən özlərinə müharibədən əl çəkin, namaz qılın və zəkat verin deyilən kəsləri görmədinmi? Onlara vuruşmaq vacib edildikdə İçərlərindən bir dəstəsi Allahdan qorxduqları kimi və ya daha artıq qorxu ilə insanlardan qorxdular və Ey Rəbbimiz, vuruşmağı nə üçün bizə vacib etdin? Nə olardı ki, bizə yaxın vaqtdakı mühlet verəydin dedilər. Bəki, e dünyanın ləzzəti azdır. Mütəqqilər üçün isə axirət daha xeyirlidir. Sizə xurma çərdəyindəki lif qədər belə haqsızlıq edilməz. Sən Allah yolunda vuruş. Sən ancaq özünə cavab deysən. Möminləri də döyüşə təşviq et. Ola bilsin ki, Allah kafirlərin quvvəsinin qarşısına alsın. Allahın quvvəsi daha çox, cəzası daha şiddətlidir. Onlar özləri küfr etdikləri kimi sizin də küfr edib onlarla eyni olmanızı istəyirlər. Onlar Allah yolunda hicrət etməyincə onlardan özünüzə dost tutmayın. Əgər üz çevirsələr, onları hara da görsəsəz tutub öldürün. Onlardan nə bir dost, nə də bir köməkçi tutmayın. Ancak sizinle aralarında müqavile olan bir cemaate koşulanlar ya da sizinle veya öz cemaatiyle vuruşacaklarından köksleri sıxıldığı için sizin yanınıza gelen kimseler istisnadır. Eğer Allah isteseydi, onları size karşı kaldırardı ve onlar da sizinle vuruşardılar. Eğer onlar sizden aralanıp geri çekilseler, sizinle vuruşmasalar, ə sizə sülh təklif etsələr Allah sizə onlara qarşı vurulışmanıza yol verməz. Siz bir başqalarına da rast gələcəksiniz ki, onlar həm sizdən, həm də öz cemaatından arxayin olmaq istəyirlər. Onlar hər dəfə fitnəyə qaytarıldıqda gözü yumlu ona qoşulurlar. Əgər onlar sizdən aralanıb geri çəkilməsələr Sizə sülh təklif etməselər və sizdən əl çəkməselər, onlara harda rast gəlsəniz, tutub öldürün. Biz onlara qarşı sizə açıq aydın dəlil verdik. Ey iman gətirənlər, Allah yolunda döyüşə çıxdığınız zaman kiminlə vuruşacağınızı yəqin edin və sizə salam verən şəxsə Dünya həyatının fani mənfəətinə can ataraq sən mömin değilsən demeyim. Allah yanında çox qənimətlər vardır. Əvvəllər siz də belə idiniz. Allah sizə mərhəmmət göstərdi. Odur ki, kiminlə vuruşacağınızı yəqin edin. Şübhəsiz ki Allah Nə etdiklərinizdən xəbərdardır. Ancaq zülmə qarşı çare tapmağa qadir olmayan və hicrət etməyə yol tapa bilməyən zəyif kişi, qadın və uşaqlar istisnadır. Sən səhabələrinin arasında olub onlara namaz qıldırdığın zaman onların bir dəstəsi səninlə birlikdə namaza dursun silahlarını da özləri ilə götürsünlər. Bunlar səcdə etdikləri zaman birinci rükəti tamamlayana dək o biri dəstə arxanızda olsun. Sonra namazını qılmamış digər dəstə gəlib səninlə birlikdə namaz qılsın. Ehtiyatlarını tutsunlar və silahlarını da özləri ilə götürsünlər. Kafirlər istərdilər ki, siz silahlarınızdan və əşyalarınızdan xəbərsiz olasınız və onlar da bir həmlədə sizi məğlub etsinlər. Əgər siz yağışdan əziyyət çəksəniz və ya xəstə olsanız, silahlarınızı yerə qoymaq sizə günah deyil. Lakin ehtiyatınızı əldən verməyin. Şübhəsiz ki, Allah kəfirlər üçün alçaldıcı bir əzab hazırlamışdır. Kafir qövmini təqib etməkdə zəiflik göstərməyin. Əgər siz döyüşdə əziyyət çəkirsinizsə, onlar da siz əziyyət çəkdiyiniz kimi əziyyət çəkirlər. Lakin siz onların ummadıqlarını Allahdan umursunuz. Allah biləndir, müdrikdir. Ey iman gətirənlər, Allah'ın nişanələrinə, haram aylara, qurbanlıq heyvana, boynuna nişan taxılmış qurbanlıq heyvanlara, Rəbbinin lütfünü və razılığını diləyərək Beytül Haram'a gələnlərə qarşı hörmətsizlik etməyi halal saymır. İhramdan çıxdığınız zaman o vədə bilərsiniz. Sizi Məscidül Haram'a daxil olmağa qoymayan cemaata qarşı olan kin, küdurət sizi təcavüz etməyə sövq etməsin. Yaxşılıq etməkdə və Allahdan qorxmaqda bir-birinizə yardım edin. Günah işlər görməkdə və düşmənçilikdə bir-birinizə köməkçi olmayın. Allahdan qorxun. Həqiqətən Allah şiddətli cəza verəndir. Allaha və onun elçisinə qarşı müharibə edənlərin və yer üzündə fitnə fəsat törətməyə səy göstərənlərin cəzası ancaq öldürülmək və ya çarmıxa çəkilmək, ya əl və ayaqlarını çarpazvari kəsmək və ya huddə yaşadıkları yerdən sürgün edilməkdir. Bu onlar üçün dünyada bir rüsvayçılıqdır. Axirəttə isə onları böyük bir əzab gözləyir. Sizə məğlub olub əlinizə keçməzdən öncə tövbə edənlər olarsa bilin ki Allah bağışlayandır rəhmlidir. Allah murtarı paqdan ayırsın. Murtarları bir-birinin üstünə qoyub bir yerə yıxsın və onları cəhənnəmdə yerləşdirsin. Ziyana uğrayanlar da məhz onlardır. Qın aradan qalxana qədər və din tamamilə yalnız Allaha həsr edilənədək onlarla vuruşun. Əgər şirkə son qoysalar, bilsinlər ki, Allah onların etdiklərini görür. Yurdlarından təkəbbürlə özlərini cəmata göstərmək üçün çıxan və insanları Allah yolundan sapdıran kəslər kimi olmayın. Allah onların əməllərini hər tərəfdən əhtiva etmişdir. Əgər döyüşdə onları yaxalasan, onları cəzalandırmaqla arxalarında olan kimsələri də dağıt ki, bəlkə ibrə kalsınlar. Düşmənlərə qarşı bacardığınız qədər qüvvə və döyüş atları hazırlayın ki, bununla Allahın düşmənini, öz düşməninizi və onlardan başqa sizin bilmədiyiniz, lakin Allahın bildiyi kimsələri qorxudasınız. Allah yolunda nə xərcləsəniz, əvəzi sizə tam ödənilər və sizə zülm edilməz. Əgər onlar sülhə meyl etsələr, sən də ona meyl et və Allah'a təvəkkül et. Həqiqətən o, eşidəndir, biləndir. Peyğəmbərə yer üzündə çoxlu kafir qırmayınca əsir götürmək yaraşmaz. Siz dünya mənfəətlərini istəyirsiniz. Allah isə axirəti qazanmağınızı istəyir. Allah qüdrətlidir, müdricdir. Haram aylar bitdikdə müşriklərə harada rast gəlsəniz, onları öldürün, əsir tutun. Mühasiriyə alın və onlara hər yerdə pusqu qurun. Əgər tövbə etsələr, namaz qılıb zəkat versələr, onları sərbəst buraxın. Çünki Allah bağışlayandır, rəhimlidir. Əgər tövbə etsələr, namaz qılıb zəkat versələr, onlar sizin din qardaşlarınızdır. Biz ayələri biləm adamlara beləcə izah edirik. Əgər kafir başçılar əhd bağladıqdan sonra andlarını pozub dininizə böhtan atsalar, onlarla vuruşun. Çünki onlar anda əhəmiyyət verməzlər. Bəlkə küfrdən əl çəkələr. Onlarla vuruşun ki Allah sizin əllərinizlə onlara əzab versin. Onları rüsvay etsin. Sizə onların üzərində qələbə çaldırsın. Mömin cemaatın qəlbini sevindirsin. Və həqiqətən Allah yanında ayların sayı 12-dir. Bunu da Allah göyləri və yeri yaratdığı gündə kitaba yazmışdır. Bunlardan 4-ü Hara aylardır. Doğru din budur. Odur ki bu aylarda özünüzə zülm etməyin. Müşriklər hamısı bir yerdə sizinlə vuruşduqları kimi siz də hamınız bir yerdə onlarla vuruşun və bilin ki Allah müttəqilərlədir. Ey iman gətirənlər. Sizə nə olub ki Allah yolunda döyüşə çıxım deyildikdə yerinizdə qalıb qalırsınız. Olmaya axirətdən daha çox dünya həyatından razısınız. Halbuki dünya həyatının keçici zövqü axirətlə müqayisədə çox dəyərsiz bir şeydir. Əgər döyüşə çıxmasanız Allah sizi ağrılı acılı bir əzaba dûçarı edər və sizi başqa bir qövmlə əvəz edər. Siz isə ona heç bir zərər yetirə bilməzsiniz. Çünki Allah hər şeye qadirdir. Sizə yüngül gəlsə də, ağır gəlsə də döyüşə çıxın. Malınız və canınızla Allah yolunda cihad edin. Bilərsiniz ki, bu sizin üçün daha xeyirlidir. Allah səni bağışlasın. Doğru danışanlar sənə bəlli olmamış, yalançıları isə tanımamış. Nə üçün onlara cihaddan yayınmağa izin verdin? Ann Allah'a və axirət gününə iman gətirməyən və qalbi şəkki şübhəyə düşənlər döyüşə getməmək məqsədi ilə səndən izin istəyirlər. Onlar öz şübhələri içində tərəddüd edirlər. Onlardan eləsi də var ki, mənə izin ver döyüşə getməyim, məni günaha batırma deyir. Doğrusu, onlar artıq günaha batmışlar. Şübhəsiz ki, cəhəmməm kaxirləri çuluğacaqdır. Allah'a iman gətirin və onun elçisi ilə birlikdə cihad edin deyə Bir surə nazil edildikdə onların var dövlətə malik olanları səndən icazə istəyib dedilər: "Bizi burax evdə oturanlarla birlikdə qalaq." Allaha və onun elçisinə sadiq qalacaqları təqdirdə acizlərə, xəstələrə və döyüşdə vuruşmağa vəsait tapa bilməyənlərə evdə qalmaqda heç bir günah yoxdur. Yaxşı işlər görənləri danlamağa əsas da yoxdur. Allah bağışlayandır, rəhəmlidir. Yalnız varlı olduqları halda evdə qalmaq üçün səndən icazə almağa gələnlər danlanmalıdırlar. Onlar arxada qalanlarla birgə daldalanmağa razılaşdılar. Allah onların qəlbini möhürləmişdir. Məhz bu səbəbdən Onlar özlərinin ağibətini bilməzlər. Möminlərin hamısı eyni vaxtda döyüşə çıxmamalıdır. Hər qəbilədən bir dəstə qalmalıdır ki, dini dərindən öyrənsinlər və öz cemaatı döyüşdən geri qayıtdıqları zaman onları xəbərdar etsinlər. Bəlkə onlar pis işlərdən çəkinələr. Ey iman gətirənlər, Yaxınlığımızdakı kafirlərlə vuruşun. Qoy onlar sizdə sərtlik görsünlər. Bilin ki, Allah müttəqilərlədir. Kafirlərin vuruşa başladığı insanlara o kafirlərlə vuruşmağa icazə verilmişdir. Çünki onlar zülmə məruz qalmışlar. Şübhəsiz ki, Allah onlara kömək etməyə qadirdir. Döyüşdə kəfirlərlə qarşı-qarşıya gəldiyiniz zaman boyunlarını vurun. Nəhayət onları qırıb zəiflətdikdə, əsirlərə bağladığınız kəndirləri bəx çəkin. Sonra da onları ya rəhmdib fidyəsiz, ya da fidiə alıb azad edin. Müharibiyə son qoyulana də kəfirlərlə belə rəftar edin. Bax belə. Əgər Allah istəsəydi Onlardan döyüşsüz də intiqam alardı. Lakin o sizi bir-birinizlə sınağa çəkmək üçün belə etdi. Allah öz yolunda öldürülənlərin aməllərini heç vaxt boşa çıxartmaz. Siz də cihadda zəiflik göstərməyin və üstün olduğunuz halda kafirləri sülhə çağırmayın. Allah sizinlədir. O sizin əməllərinizi əsla əskiltməz. Kəri qalan bədəvlərə də ki, siz çox güvvətli bir təfiyə qarşı döyüşməyə çağırılacaqsınız. Siz ya onlarla döyüşəcəksiniz, ya da onlar müsəlman olacaqlar. Əgər itaat etsəniz, Allah sizə gözəl bir mükafat verər. Yox, heyr, daha əvvəl üz döndərdiyiniz kimi üz döndərsəniz, o sizə ağrılı acılı bir əzab verər. Döüşə getməməkdə kora, çolağa bir də xəstiyə günah yoxdur. Kim Allah'a və onun elçisinə itaat etsə, Allah onu ağacları altından çaylar axan cənnət bağlarına daxil edər. Kim də üz döndərsə ona ağrılı acılı bir əzab verər. Əgər möminlərdən iki dəstə bir-biri ilə vuruşsa, onları barışdırın. Əgər onlardan biri digərinə qarşı təcavüz etsə, təcavüzkâr dəstə ilə o Allahın əmrini yerinə yetirməyə qadənədək vuruşun. Əgər o qayıtsa, hər iki dəstəni ədalətlə barışdırın və insaflı olun. Sözsüz ki Allah insaflıları sevir. Allah din uğrunda sizinlə vuruşmayan və sizi öz diyarınızdan qovub çıxartmayan kimsələrə yaxşılıq etməyinizi və onlarla insafla davranmanızı sizə qadağan etmir. Şübhəsiz ki Allah insaflı olanları sevir.